Dərbənd rayon administrasiyası və Dağıstan Mədəniyyət Nazirliyi tərəfindən təşkil olunmuş festivalda Dağıstanın Kaspi Dövlət Rəqs Ansamblı, Azərbaycan, Ləzgi və Tabasaran Dövlət Teatrlarının artistləri, musiqi məktəblərinin və rəsm və incəsənət məktəblərinin şagirdləri iştirak ediblər. Təntənəli tədbirdə Dərbənd rayonunun başçısı Fuad Şıxıyev, Dağıstan Xalq Məclisinin deputatı Yəhiyə Hacıyev və başqaları çıxış ediblər. Təşkilatçıların sözlərinə görə festivalın keçirilməsində məqsəd Dağıstanda yaşayan azərbaycanlıların ənənəvi mədəniyyətinin qorunub saxlanması və təbliği, xalqlar arasında dostluq əlaqələrinin möhkəmləndirilməsidir. Qeyd edək ki, Dərbənd Dağıstanın 110 mindən çox əhalisi olan iri rayonlarından biridir. Rayon əhalisinin 60%-ni azərbaycanlılar təşkil edir. Hər il Dərbəndin rayon kimi formalaşmasının il dönümü Qızıl Payız Bayramı böyük kütləvi tədbirlərlə qeyd olunur. Bu il bugün Rusiya xalqlarının həmrəlik gününə təsadüf etdi. Rusiyada yaşayan xalqların həmrəlik günü hər il noyabrın 4-də qeyd edilir. Və təbii ki, bu bayram tədbirində də Dərbəndin müxtəlif musiqi kollektivləri çıxış etdi. Görülən işlərdən və qarşıda duran vəzifələrdən danışılıb. Bu il bayram biraz geniş keçirilməsə də, növbəti illərdə bu günü daha böyük qeyd etməyi planlayırıq.